Ötən gündən etibarən yağışlı hava şəraitində Xəzər rayonunun Binə qəsəbəsinin sütçülük safxozu istiqamətinə gedən yenicə asfalt döşənmiş yolun bərbad vəziyyətdə olması barədə xəbər vermişdik. Bugün isə qəsəbənin əhatə dairəsi olan iki ərazidə insanların narahatlığına səbəb olan problemdən xəbər verəcəyik. Belə ki, sakinlərin müraciəti əsasında bu dəfə yolumuzu Binə qəsəbəsinin zavod yolundan saldıq. Bu yolda da vəziyyət ürəyi açan deyildi. Yollar bərbad vəziyyətdə olmaqla yanaşı, həm də yağış suyunun yaratdığı mənzərəli gölməçələr, aidiyyatı təşkilatların sakinlərin həyat şəraitinin nə dərəcədə yaxşılaşdırılması istiqamətində gördükləri işlərdən xəbər verirdi. Xəbər verir demişkən, deyəsən sevimli Xəzər dənizimiz məsul şəxslərin bu qəsəbəyə biganə yanaşmasından təngə gələrək daha bir su hövzəsini bu qəsəbədə salmaq qərarına gəlib. Bu problemdən narahat olan sakinlər isə dərdini bizimlə bölüşdülər. Bölüşdülər ki, biz çəkək göstərək, aidiyyatı qurumlar isə baxım nəticə çıxararaq tədbir görsünlər. Hər şey göz qabağındadır. Hər yağış yaranda beləmsiz sular yığılır. Nə uşaqlar məktəbə gedə bilir, nə maşın keçə bilir. Orada da bir dərin qaya kimi var. Allahın üstündə hər keçəndə maşın da qırılır oradan. Bütün hamısını görür də göz qabağındadır bu. Vallahi hər yağış yaranda beləmsiz problemlə biz üzləşirik. Aidiyyatı olan qurumlara hər hansı. Vallahi demişik, elə hamısına deyir, elə hamısı yola verir, deyir. Bir iş görəcəyik, ya baxacaq, heç nə yox. Hər il neçə ildir bu beləmsiz idi. Yağış yağır, həmişə bu beləmsiz olur. Bəli, bəli, məktəb qabağı, baxca burdandır, bütün məktəbli uşaqlar, hamısı birinci sinifdən 11-ci sinifə kimi, hamısı burdan keçir. Baxcaya gedənlər burdan, bütün valideyn, uşaq, hamısı burdan keçir. Yəni göz qabağında da baxa bilər. Valla, burada bu yaxınlarda, elə bu gölün yaxınlarında məktəb də tikiblər, çox sağ olsunlar. Uşaqlarımız amma məktəbə gedə bilmir. Onun üçün iki kəndi, iki qəsəbəni birləşdirən bir yoldur. Qala qəsəbəsi ilə Binə qəsəbəsi. Amma keçmək, gəlmək olmur. Uşaqlar gəlir, hamısı yığılır, qalır burada. Buna bir tədbir görsünlər. Az qalıb ki, ölkə başçısı gələ bir-bir bu küçələrə baxa. Belə deyir, icra strukturları var, icra nümayəndələri var, bələdiyyələr var. Bu hara baxır, gəlsin tədbir görsünlər də. Belə. Məhəllə arası bu vəziyyətdədir. Yol burada su gedirdi, zavodun həyətində boş əraziyidir, zavodun dibində bağlıdır ki, suyu qoymuna keçirlər. Əhalilər və xanımlara baxır, zavodların üstündən keçirlər. Yəni, uşaqları məktəbə apara bilmir, yətirə bilir, göldür, maşınlar qalır suyun içində. Axşamlar buksirinə maşınlar çıxardılır burada. Yəni, iki yolun birləşməsi də iki qəsəbənin birləşən yoludur. Baxçamıza da gedə bilmirik, məktəbə də gedə bilmirik, uşaqları apara bilmirik. Yəni, vəziyyət bir gündədir də, göz qabağındadır, bu yəni, dövlət məmurları görür də. Yəni, bu suyun tədbirini görmək lazımdır. Bu məhəllələr, evlər hamısı qalır suyun içində. Maşına keçə bilmir. Ondan sonra özümüz əziyyət çəkirik, məktəblə gəlib gələ bilmir, əziyyət çəkirəm. Mən özüm yamsıq adamam, yol keçə bilmirəm. Xahiş edirəm, yollar düzəldir. Tamam, bu əziyyət çəkməsin. Sıxılsa xahiş edirəm. Bu maşırda rahat keçsin, gəlsin. Maşınları düzəldə bilmirlər, zapas ala bilmirlər. Xahiş edirəm, bu yol düzəldir. Axar yeri yoxdur, suyun axar yeri. O başdan axar yeri yoxdur, burada qalır, burada mı gəlir? Qalıb ortada. İmkan varsa düzəldir, xahiş edirəm. Köməklə lazım. Buradan maşın keçə bilməsə, qalmata tək keçsin burada. Qadın, gəlin, ana, asaqqal kişilər, cavan oğlanlar əzək çəkilir burada. Burada deməli bir şey yoxdur, yol görünür də qədər. Pis günlər, hələ bir şükür Allah ki, yenə biraz sakinlikdir. İki gün bundan qabaq sənsəyiniz, lakin lotka lazım idi ki, buradan keçərdir. Belə yolu, hələ. İndiki dövründə. Bundan artıq olur. Baxsınlar, elə dərdləş, deyiləsi bir şey yoxdur. Hələ, bax, maşına bax. Dünənlərlə burada maşın sönüb, qanıq yolunu qatılır. Çox əziyyət çəkir. Belə şey olmaz, axı. Axara yerdə söz yox. Damaq gəlir. Gündə ət paltar almaqdan, əynbaş almaqdan, ayaqqabı almaqdan dadam yorulur. Bir dənə ayaqqabı alsan, iki gün getmir, axşam alsan zırılır, gedir aynə. Gözümür ayaqqabı. O bu damaq da axı buna neynəsin? İndi isə qəsəbənin daha bir ərazisi, Öfsan sütçülük safxozu istiqamətində sağa gedən yol deyilən ərazidən sizə xəbər verək. Kadrlardan görünür ki, bu yol heç də əvvəllər pis görünüşə malik olmayıb. Ölkə başçısının əhalinin içməli su təchizatının yaxşılaşdırılması barədə imzaladığı sərəncama müvafiq olaraq, bu istiqamətə yaşayış evlərinə suyun verilməsi üçün asfalt döşənmiş yollar qazılaraq borular basdırılmış, İş bitdikdən sonra isə boruların üzərini sadəcə torpaqla örtərək yolu bərbad vəziyyətdə qoyub çıxıb getmişlər.
Bu yoldan keçən sakinlər isə bir işi görüb insanların üzünü güldürməklə, digər bir işi yarımçıq qoyub insanları məyus edib çıxıb gedən həmin şəxslərə heç də afərin demirlər. İnanırıq ki, rayonun və qəsəbənin aidiyyatı qurumları bu çəkilişdən sonra müsbət addımlar atıb insanları sevindirəcəklər. Mövzunu diqqətdə saxlayacaq. Hikmət Həsənov, Müqabil Hüseynov, Ümid TV.